Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İldırım vurması nəticəsində 7 nəfər öldü. Sfera az xəbər verir ki, hadisə Baladabazar Patapa rayonunda baş verib. Əkin sahəsində şiddətli yağışdan qorunmaq üçün ağacın altına toplaşan şəxslər ildırım vurub. Nəticədə 7 nəfərin ölüb, 3 nəfərin ağır yaralanıb. Qeyd edək ki, Hindistanda hər il musson yağışları mövsümündə minlərlə adam ildırım qurbanı olur.